Dünənki görüş sözün əsr mənasında vacib görüşdü, çünki burada bizim üçün xalq olaraq çox vacib bir məsələnin həlli istiqamətində atılan ciddi addım kimi başa düşmüyorlar. Danışıqlar masasındadır bu. Bundan əvvəl də bir sıra görüşlər olub və bu görüşlərdə biz nəyi müşahidə etmişik? Ermənistan tərəfi hər vəzifə manevrlər edirdi və bir növ bizdə elə bir assosiasiya yaranıb ki, prosesi uzatmaq istəyir, maksimum uzatmaq istəyir və buradan bir sıra özü üçün dividendlər qazanmaq istəyir. Diğer taraftan burada Rusya məsələsi də var, Rusiyada danışırlar və indi isə Avropa İttifaqına istiqamətlərlə danışırlar. Və necə fikirləşirsiniz? Əvvəlki ilə müqayisədə bu görüşün önəmli detalları nələrdən ibarətdir və Avropa İttifaqı ən vacib məsələ Ermənistanın üzərinə qoyulan öhdəlikləri yerinə yetirməsində qarant kimi çıxış eləyə bilərmi? Onun marağı nə istiqamətdə? Təşəkkür edirəm. Siz sualınızda əslində məsələnin mahiyyətinə işıq saldınız. Çünki indiyə qədər biz görmüşdük ki, hər görüşdən sonra Ermənistan rəhbərliyi, baxmayaraq ki, hətta sənədlər imzalanırdı, ancaq üzərinə götürdükləri öhdəlikləri yerinə yetirmək istiqamətində prosesi süni şəkildə uzadırdı. Və bu baxımdan Avropa İttifaqının vasitəsilindən keçirilən bu dəfəki görüşdə ən önəmli məqamlardan biri tərəflərə konkret vaxtla bağlı öhdəliyin götürməsinə razı salmaları idi. Yəni, elan olunub ki, bu ayın axırına qədər tərəflər konkret olaraq komissiyaların yaradılması istiqamətində real addımlar atacaqlar. Və əvvəlki görüşlərdən daha önəmlisi də o idi ki, əgər indiyə qədər elə götürək lap atəşkəsin imzalandığı 9 noyabrdan üzvbəriki mərhələdə tərəflər arasında daha çox münasibətlərin bərpası, atəşkəs razılaşmasının yerinə yetirilməsi müddəaları ön plandaydısa, artıq indi biz tərəflər üzərində konkret sülh sazişinin hazırlanması üçün hər iki tərəfə real tövsiyələrin verildiyini görürük və artıq ortaq qərarlar da elan olunub. İndi Azərbaycan cəmiyyətində, beynəlxalq aləmidə ən çox diqqətdə saxladığı məsələ, narahat eləyən odur ki, bundan sonraki mərhələdə tərəflər üzərinə götürdükləri öhdəlikləri yerinə yetirəcəklərmi? Əlbəttə, biz görürük ki, Azərbaycan 9 noyabrdan üzvbəri üzərinə götürdüyü bütün öhdəlikləri yerinə yetirib. Ancaq təəssüf ki, Ermənistan, bu cümlədən də bu sənədə imza atmış Paşinyan hakimiyyəti üzərinə götürdüyü öhdəlikləri yerinə yetirib. Ən azı 9 noyabrın imzalanmış 9, o 9 müddəadan 3-ü hal-hazırda yerinə yetirilməmiş qalır. Söhbət 4-cü maddədən, hansı ki, ərazidə hələ də erməni silahlı birləşmələri qalır. İndiyə qədər onlar Azərbaycan ərazilərini tərk eləməyib. İkinci, yedinci, hansı ki, BMT Qaçqınlar Komitəsinin vasitəsiliyi ilə məcburi köçkünlər və qaçqınlar yerlərinə qayıtmalı idi, yerinə yetirilmək. Və bir də 9-cu da söhbət Azərbaycanın qərb sərhədlərini Naxçıvan Muxtar Respublikasından bağlayacaq nəqliyyat kommunikasiya xətlərinin açılması iddiasından gedirdi ki, Ermənistanın bu üç öhdəliyin yerinə yetirilməsi istiqamətində artıq uzun müddətdir ki, dirəniş göstərir. Və bu da səbəbsiz deyildi. Bilirsiniz, biz dəfələrlə sizin efirdə də müzakirədə demişik. Paşinyan hakimiyyəti çox narahatdır Ermənistanın daxili vəziyyətindən. Onun ehtiyatlandığı odur ki, əgər Rusiya, bilirsiniz ki, bu prosesdə əsaslı zəmanətçi statusunda nə qədər imzalanmış sənədlərin əsaslı zəmanətçisi kimi məhz Rusiya çıxış eləyir, onun ehtiyatlandığı odur ki, Paşinyan Ermənistanın üzünü qərbə çevirdiyinə görə Rusiya gec-tez Paşinyanı cəzalandıracaq. Yəni, onun hakimiyyətdən uzaqlaşdırılmasına nail olacaq. Biz amma onu görürük ki, Rusiya elə bu sülh razılaşmasının məhz Paşinyan hakimiyyətinin əlini ilə imzalanmasında maraqlıdır. O baxımdan, hətta Paşinyanı tələsidir ki, o sülh razılaşmasına imza atsın. Mən xüsusilə bir məsələyə diqqət çəkmək istəyirəm. Çünki dünəndən bəri ekspert səviyyəsində müzakirələrin hamısında bu Avropa İttifaqında keçirilən görüşü bir növ Rusiyanın indiyə qədərki zəmanəti ilə keçirilən görüşlərə qarşı olmuş kimi göstərilir. Amma mən elə isə beləyim ki, bütün bunlar hamısı ardıcıldır və Avropa İttifaqı heç də maraqlı deyil ki, burada Rusiyanın özünün mövqeyinə hansısa formada zərbələr vurulsun. Çünki bu yeni qarşı durma meydanının yaranması deməkdir. Əksinə hesab edirəm ki, bu danışıqları zərur eləyən Avropa İttifaqında bir zərur eləyən əsas məsələ iki mühüm hadisə idi. Bunun biri o idi ki, uzun müddət idi o Paşinyan 9-cu maddənin yerinə yetirilməsinə əngəl törədirdi, Zəngəzur dəhlizinin açılmasına. Azərbaycan çox sevik İranla diplomatik əlaqələri intensivləşdirərək, yaxşılaşdıraraq ona nail oldu ki, artıq Ermənistanın əlindən bu kartı aldı.
İkinci bir yani memorandum imzalandı. İkinci bir mühüm hadisə şübhəsiz ki, Fərrux Yüksəkliyinin Azərbaycan ordusunun nəzarətinə keçməsi oldu. Elə isə bilirəm ki, artıq bütün bu hadisələr həm də Avropa İttifaqına, o Avropa İttifaqını ki, Paşinyan hakimiyyətinin açıq desək əsas himayətçisidir. Yəni onlar başa düşürlər ki, əgər bundan sonraki mərhələdə Azərbaycanla Ermənistan arasında qalıcı bir sülh sənədinin imzalanmasına, sazişin imzalanmasına nail olmayacaqlarsa, bu bölgədə Azərbaycanın hərbi əməliyyatlarını yenidən bərpa etməsi ilə nəticələnə bilər ki, buna da bizim hüquqi baxımdan tam haqqımız var və Ermənistanı üzərinə götürdükləri öhdəlikləri yerinə yetirmək üçün mütləq silahlı vasitələrin tətbiqinə əl ata bilər. Yəni, bir növ Avropa İttifaqı, Qərb, Paşinyanın himayəçiləri həm də Paşinyanı qorumaq məqsədi ilə hal-hazırda bu sülh prosesini tezləşdirilməsində maraqlıdır. Odur ki, istənilən halda bu prosesin bu gedişi bizim lehimizədir və mənim gözləntim odur ki, Rusiyada bundan sonra bu prosesin bu istiqamətdə getməsini, öz tövbəsini verəcək. Artıq Rusiya tərəfinin mövqeyindən göründü ki, bəli, göründü ki, artıq onlar da məsələnin bu istiqamətdə həllində maraqlıdırlar. Çünki dəfələrlə demişik ki, Qarabağ məsələsi yeganə münaqişədir ki, burada həm Qərb, həm də Rusiya artıq bunun həllində maraqlıdır. Bu da əsas, üzr istəyirəm, əsas əncəl Paşinyan hakimiyyətidir, yəni prosesi uzadır. Rusiya faktoruna daha geniş irəliləyən dəqiqələrdə toxunacaq, həm də bizim Moskvadan bir bağlantımız olacaq. Siz vurğuladınız Avropa İttifaqına etimad məsələsi ilə bağlı. Daha doğrusu, yəni belə yozulur ki, bir çox daha doğrusu ekspertlər şərh edir ki, yəni Rusiya ikinci planda daha çox vasitəçiliyi Avropa İttifaqı həyata keçirilir. Amma elə köçə, ötən ilə nəzər yetirdikdə biz elə Soçi görüşünün ardınca, dekabrın 14-də də Avropa İttifaqının vasitəçiliyi Brüssel görüşünün şahidi olduq. Bu görüşdə diqqət çəkən məqam ATƏT Minsk qrupunun həmsədrinin bir cümlə belə qeyd olunmaması məsələsi yer alır. Bəllidir ki, hazırda Ukraynada bir müharibə gedir. Zaten həm sədrlər bir-birindən onsuz qanlı bıçaqlıdır, yəni bir-birinə qarşı münasibətləri də hansı səviyyədə olduğu bəllidir. Yəni sizcə bu qısa müddətli yaşanan bu hadisə fonunda mı ATƏT-in Minsk qrupunun adı orada qeyd olunmayıb, yoxsa Ermənistan artıq bundan mı vaz keçir və ATƏT-in Minsk qrupunu Avropa İttifaqı mı əvəzləyir? Bilirsiniz, 44 günlük Qarabağ savaşı artıq köhnə formatı tamamilə dağıdıb. Yəni, əvvəl uzun müddət 92-ci ildən üzvləri nə olsun ki, ATƏT-in Minsk qrupu yaratmışdı. Ancaq indi sizin də vurğuladığınız kimi, Ukrayna məsələsindən sonra artıq ATƏT-in Minsk qrupuna həmsəlik edən 3 ölkənin özünün münasibətlərini normallaşdırmaq üçün əlavə bir Minsk qrupuna da ehtiyac var. Yəni, bugün artıq Amerika Birləşmiş Ştatları ilə Rusiyanın münasibətlərinin hansı həddə çatdığını biz elə Ukrayna məsələsində görürük. Yəni, onlar artıq bölgədəki münaqişəni paralel şəkildə idarə etmək, nizamlamaq iqtidarında deyillər. Və xüsusən də 44 günlük Qarabağ savaşından sonra biz bölgədə yeni bir formatın meydana çıxdığı görürük. Bu da Rusiya və Türkiyə əməkdaşlığıdır. Və mən hesab edirəm, Avropa İttifaqı sonradan prosesə qoşulub. Avropa İttifaqını daha çox da cəlb eləyən elə Ermənistan hakimiyyətidir. Yəni, biz Avropa İttifaqının, Amerika Birləşmiş Ştatlarının rəyi, mövqeyi olmadan bu 44 günlük Qarabağ savaşında Azərbaycan ordusunun şücaəti hesabına eyni zamanda məharətli diplomatik manevrlərinə, xüsusən də indiyə qədər bir-birinə zidd tərəflər kimi çıxış eləyən Türkiyə və Rusiya arasında normal münasibətlərin qurması hesabına biz artıq Cənubi Qafqazda 30 illik bir münaqişənin həll edə bildik. Və burada mən heç də Rusiya ilə Türkiyəni qarşı-qarşıya gətirməyin tərəfdarı deyiləm. Əksinə, Azərbaycan üzərində çox yaxşı, fəal bir əməkdaşlıq müstəvisi qurulub. Bu da Rusiya-Türkiyə əməkdaşlığıdır. Və biz bu əməkdaşlığın Azərbaycana bu problemin həllinə necə böyük bir tövbə verdiyini də görürük. Mən heç də Avropa İttifaqı prosesə qoşulandan sonra bu Rusiyanın qıcığına səbəb olacaq. Bu, indiyə qədər Türkiyə ilə Rusiyanın fəal, aktiv həm də diplomatik dəstəyi ilə aparılan prosesin yarımçıq saxlanacağı qənaətində deyiləm. Yəni, bundan sonraki danışıqlara Avropa Qərb dominantlıq edəcək düşüncəsində deyiləm. Əksinə, Qərb Avropa İttifaqı bundan sonra Rusiya və Türkiyənin fəal əməkdaşlığı ilə əldə olunmuş nəticələrə artıq Qərbin özünün də qoşulduğunu görürük. Baxın, 44 günlük Qarabağın savaşının gedişində Azərbaycan prezidenti nə dedi yekundan sonra ki, bu problem həll olunub. Rusiya prezidenti Putin dedi ki, problem həll olunub. Yəni, Türkiyə tərəfi elan elədi ki, problem həll olunub. Yəni, onların hamısı da mövcud reallıqları nəzər alaraq bundan çıxış eləyir. Ancaq kim idi problemin həll olunmayıb deyən? Bunu bir Paşinyan hakimiyyəti idi, bir də onun əsas himayəçiləri elə Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları. Xüsusən də ayrı-ayrı ölkələr miqyasında görsək, Birləşmiş Ştatlarının Fransa. Artıq onlar da başa düşürlər ki, bu münaqişəni uzatmaq
Paşinyan hakimiyyətinin özünün iflası ilə və Ermənistanda yenidən Rusiya yönümlü qüvvələrin hakimiyyətə gəlməsi ilə nəticələnə bilər. Onların bu dəqiqə əsas arzusu, istəyi Paşinyan hakimiyyətini qoruyub saxlamaqdır. O qoruyub saxlamağın da yeganə yolu Paşinyan hakimiyyətini sövq etməkdir ki, həm Azərbaycanla sülh müqaviləsi imzalansın, həm də Türkiyə ilə münasibətləri normallaşdırsın. Başqa qarşı durma variantı Ermənistanın lehinə olmaz və Ermənistan üzərində Qərbin bütün maraqlarını alt üst edə bilər. Onda belə deyə bilər ki, sülh sazişi ilə bağlı artıq yol xəritəsi müəyyən edilmişdir. Əlbəttə, əlbəttə. İndiyə qədər ki, onda proses sürətlənə bilər. Antony Blinkenin zənginə nəzər alsaq, hər iki liderinə. Bilirsiniz, artıq Birləşmiş Ştatlarda, Fransada, yəni Paşinyanın əsas himayəçiləri də artıq reallıqlardan çıxış eləyirlər. Onlar baxıb görürlər ki, birincisi, Paşinyanın hakimiyyətdə qalmağı, qorunub saxlamaq onlar üçün ən böyük üstünlükdür. Yəni, əgər Paşinyan hakimiyyətdən getsə, Ermənistanda Qərbin üstlərinin fəaliyyətinə bir dəfəlik nöqtə qoyulacaq. Odur ki, onlar Paşinyan hakimiyyətinin qorunub saxlanmasına ən böyük məqsədlərindən biri kimi baxırlar. Hətta Azərbaycana kifayət qədər güzəşlərin getməsi hesabına olsa da. İkincisi də beynəlxalq hüquq baxımından biz tamahlıyıq. Bugün Ukrayna üzərində bütün dünya Rusiyanı niyə ittiham edir ki, sən niyə başqa bir ölkənin ərazi bütövlüyünü pozmuşsan? Yaxşı, biz 30 il müddətində Ermənistan, siz görmüşsünüz ki, Azərbaycanın ərazi bütövlüyünü pozub, dövlət suverenliyini pozub, burada soyqırım həyata keçirib, yaxşı, hüquq ancaq özünüzə lazım olanda yadınıza düşür. Yəni, odur ki, artıq bu problemin həlli həm beynəlxalq miqyasda, həm də regional miqyasda zərurətə çevrilib. Heç kim 2 milyon yarımlıq əhalisi üçün artıq Ermənistanın, bilirsiniz, Ermənistanın geopolitik əhəmiyyəti artıq Rusiya üçün də, Qərb üçün də artıq əhəmiyyəti itir. İndiyə qədər Ermənistana müsəlman torpaqlarında xristiyan qalası kimi baxılıb, bu nöqtəyi nəzərdən onu həmişə müdafiə olunub. Bəli də, indi də müdafiə eləyirik. Biz baxın, çox məsələlərdə Ermənistana münasibətdə ən zid qüvvələrin, Rusiya ilə Amerika Birləşmiş Ştatlarının mövqələrinin tamamilə üst-üstə düşdüyünü görür. Onlar həmişə Ermənistanı müdafiə eləyir. Ancaq eyni zamanda ölkə maraqları baxımından görə, bugün artıq Ermənistan Rusiya üçün də əhəmiyyətini itir. Əgər Rusiya indiyə qədər Ermənistandan Türkiyə və Azərbaycana qarşı istifadə edirdisə, indi Rusiya ilə Türkiyənin münasibətləri normallaşırsa, ki biz 2016-cı ildən üzvəri o proses müşahidə edirik, Azərbaycanla artıq Rusiya müttəfiqlik sazişi imzalayırsa, artıq Ermənistandan bizə qarşı istifadə ehtimalı qalmır. Üstəlik də Ermənistan özü axı biz gördük ki, Paşinyan dönəmində bu tamamilə əks istiqamət seçdi, tamamilə fərqli istiqamət kurs seçdi və nəyin bahasını olsa Ermənistanı qərbə yaxınlaşdırmaq istiqamətində baxmayaraq ki, KTMT-nin üzvüdür, MDB-nin üzvüdür, Avrasiya İttifaqının üzvüdür, ancaq qərbə yaxınlaşdırmaq istəyir. Bu da ona gətirib çıxartdı ki, artıq Ermənistan hakimiyyətinə Rusiyanın tamamilə münasibəti dəyişdi. Bundan sonraki mərhələdə, indiyə qədər ki, necə ki, 9 noyabr, 11 yanvar və 26 noyabr sənədləri imzalanmışdı və artıq mən ümidləyəm ki, Avropa İttifaqı bundan sonraki təməl bünövrə bu sənədləri götürülməyinə bundan sonra ancaq sülhə tövbə verə bilərlər. Bu da nədir? Avropa İttifaqı bilirsiniz, yeganə bu prosesə tövbəsi ola bilər ki, münasibətlərin yaxşılaşdırılması istiqamətində, xüsusən də maliyyə yardımın verilməsi, bilirsiniz, ərazilər bərpa olunmalıdır. Orada xalqlar arasında... Təmizləmişlərində ekspert qrupunu cəlb edilməsi... Əlbəttə, humanitar sahədə humanitar fəal kömək göstərə bilər və Avropa İttifaqı çox böyük tövbə verə bilər. Biz də onu qəbul edirik. Ancaq Avropa İttifaqı artıq ATƏT-in o Minsk qrupunu əvəzləmək iqtidarında da deyil. Çünki təkrar edirəm, burada əsas həll edici güc bölgədə söz sahib olan Rusiya, Türkiyə və eyni zamanda Azərbaycan. Və biz birazdan yaxın mənimsinlə Azərbaycan və Ermənistan arasında iki tərəfli görüşlərin perspektivi ilə bağlı məsələlərə toxunacaq. Amma ondan əvvəl bir bağlantımız var. Bəli, və bu barədə sizin də fikirlərini salacaq. Çünki sənədlərin delimitasiyası, demarkasiyası ilə bağlı məlum məsələ dekabrın 14-də keçirilən görüşdə, daha doğrusu Soçidə, 26 noyabrda keçirilən görüşdə birgə komissiyanın yaradılması məsələsi nəzərdə tutulmuşdu ki, il sonuna qədər. Amma bugün il sonu bitib artıb biz 4 ayı da demək olar ki, geridə qoymuşuq, daha doğrusu 3 ay geridə qoymuşuq və ortada komissiya yoxdur və bugünkü, daha doğrusu ötən gecəki iclasda da birgə sərhəd komissiyanın yaradılması ilə bağlı da məsələ müzakirə olundu və aprelin sonu kimi deadline, belə desə, seçildi. İndi əsas sual odur ki, işləyəcəkmi bundan sonraki prosesdə, yəni zəmanətçi doğrudan mı? İndi biz bunu müzakirə edirik də, burada nə dərəcədə real olacaq? Yəni, aprelin sonuna kimi biz bunu görə biləcəyikmi? Və bu birgə sərhəd komissiyasının yaradılması sərhəddə təxribatları azaldacaqmı? Ötən gecə xatırlayırsınızsa, görüşdən əvvəl də təxribat törədildi. Bunlara bu suallara cavab tapmaq üçün həm sizə sualımız olacaq, həm də bir bağlantımız olacaq. Təhlükəsizlik üzrə ekspert İlham İsmail bizi canlı bağlantıda gözləyir. İlham bəy, salamlayıraq, sizə hər vaxtınız xeyir.
Hər vaxtınız xeyir, hər kəs salamlayıram. Biz de sizi salamlayırıq. İlxan Bey, biz studiyamızın qonağıyla üç tərəfli görüşün yekununu müzakirə edirik. Nələr çıxdı masada, nələr var idi və bundan sonraki gedişat necədir? Və görüşün nəticələrində belə bir məqamda var ki, birgə sərhəd komissiyası yaradılacaq aprelin sonuna qədər və bu komissiyanın yaradılması da xatırladığınız qədər ilə noyabrın 26-sında Soçi görüşündə, Soçi görüşünün yekununda qəbul edilmişdi. Necə fikirləşirsiniz? Yəni belə bir proses birgə sərhəd komissiyası yaradılacaq və bunun müəyyənləşməsi ilə artıq yaradılması ilə sərhədlərin delimitasiyası prosesi sürətlənə bilər mi? Çox sağ olun. Biz zamanında sizin studiyada məhz iki tərəfli komissiyanın yaradılması ilə bağlı fikirləri müzakirə edərkən noyabrın 26-sında keçən il Soçidə iki tərəfli komissiyanın yaradılması haqqındakı razılaşmanın amanın 4 ay ərzində həyata keçməmişsiniz səbəblərindən biri kimi konkret olaraq vaxtın müəyyənləşməməsini göstərirdi ki, bax, vaxt qoyulmadığına görə, xüsusilə Ermənistan tərəf bu məsələlərdə zamanın uzadılmasını, müəyyən bir zaman qazanmasını, beynəlxalq şəraitin öz maraqlarına uyğun formalaşmasını gözləyir. İndiki halda Brüsseldəki görüşdə məhz bir sıra məsələlərdə razılıq olunub, amma məhz iki tərəfli komissiyanın yaradılmasında vaxtın müəyyənləşməsi bizdə bu qənaəti yaradır ki, bəli, bu iki tərəfli komissiya məhz aprelin sonunda da yaradılmalıdır. Kim yaratmayacaqsa, hansı tərəf yaratmayacaqsa, artıq o sözün həqiqi mənasında hədəf olacaq ki, nə üçün yaratmışsa və səbəb nədir? Özür bilirsiniz də bu delimitasiya ilə bağlı olan məsələdir. Delimitasiya ilə bağlı olan məsələ hələ demarkasiya deməkdir. Bu isə bir fərqli, bundan sonra demarkasiya üçün daha fərqli bir komissiya yaranmalıdır, amma delimitasiya üçün komissiya bunun heyəti hər iki tərəfdən mənə gəlir ki, bəlkə də hazırdır. Sadəcə olaraq elan olunmağı qalıb ki, delimitasiya ilə bağlı müəyyən addımlar atsınlar. Çox təəssüf ki, delimitasiyanın, bax bu, ümumiyyətlə, Brüssel görüşü ərəfəsində siz dediyiniz kimi müəyyən təxribatlar oldu. Yəni ki, dünən Azərbaycan-Ermənistan sərhədində Tovuz istiqamətində təxribatlar oldu. Bilirsiniz bu nə ilə bağlıdır? Niyə məhz Brüssel həmişə oldu bey, ermənilərin təxribatı sərhədlərdə? Amma məhz Brüssel görüşündə ərəfəsində bu təxribatın baş verməsinin müəyyən bir fərqliliyi var. Fərqlilik nədən ibarətdir? Görüş ərəfəsində bilirsiniz ki, 5-də ümumiyyətlə Ermənistanda Ermənistan siyasi müxalifəti miting keçirdi. Bu mitingin əsas tələbi də etiraz miting tələbi bu idi ki, Azərbaycan da indiki şəraitdə sülh müqaviləsi bağlanmasın. Buna eyni zamanda separatçı rejimin qondarma parlamenti də həmin gün bir bəyanat qəbul etdi ki, Azərbaycanla indiki şəraitdə sülh müqaviləsi bağlana bilməz. Eyni zamanda Paşinyan iqtidarı da bir növ qərb qarşısında göstərmək üçün ki, bu təzyiqlər hansı təzyiqlərin altındadır. Məhz bu istiqamətdə müəyyən bir dəstək də verdi hətta o mitingə adamlarını göndərdi və buna güya ki, belə də ki, həmrəy olduqlarını güya ki, bildirmək istədilər. Amma əslində qərb qarşısında nümayiş etdirmək istəyirlər ki, böyük təzyiq altındadırlar. Ona görə də sülh müqaviləsini bağlamaq məsələsində biraz çətinlik çəkirlər. Siz əgər fikir verdinizsə, mən deməzdim ki, təkcə bu Ermənistan tərəfdən gələn məsələdir. Düzdür, İlxan bəy Rusiyanın rolunu təbii ki, bölgədə əsas bu saat dominant rolu oynayan, açar rolu oynayan Rusiyadır. Amma təbii ki, Rusiyada təşəbbüsün birdən-birə ardıcıl olaraq Brüsselə keçməsini, Avropaya keçməsini bir təbii ki, qısqançlıqla yanaşır və bugünkü Rusiya mətbuatında da biz onu görürük ki, təşəbbüsün Brüsselə keçməsini heç də belə bir mənalı qarşılamır. Həm də nəzərə alaq ki, Brüsseldəki görüşlərdə əgər Avropa İttifaqı Şurasının prezidenti Charles Michel bizim tələblərə istəyir dekabr görüşündə, istəyir indiki görüşlərdə demək olar ki, maksimum əməl eləyirdi. Nə Dağlıq Qarabağ termini işlədir, nə statusdan danışır, nə Minsk qrupundan danışır. Rusiya Müdafiə Nazirliyi isə məhz Fərruxda baş verən hadisələrlə bağlı olaraq yazıdasa bir bəyanat duellosunda dəfələrlə məhz bizim o maraqlarımıza uyğun olmayan terminlərdən istifadə eləməsi bu, təbii ki, bu son görüşü, Brüssel görüşünü biraz Moskvada daha çox qıcıq yarandırır ki, nədən birdən-birə belə olsun. Bütün bunlar amma onu göstərir ki, siz deyən kimi ki, bu komissiya yaradılacaq mı? Bizdə tam belə bir inam, mən 100% demirəm, amma böyük bir inam yaranır ki, bu vaxtın qoyulması, məsələ, qərb tərəfindən də, Ermənistan tərəfindən də, Azərbaycan tərəfindən ona görə də qəbul olur ki, bu reallaşsın. Və digər məsələlər ki, var ki orada, vaxt qoyulmuyuq deyin, o məsələlər uzanacaqdır. Amma elə gəlir ki, delimitasiya məsələsi
aprelin sonuna kadar bu iki taraflı komisyonun yaradılması real görsənir. Yani bir mesele de bizim için maraqlıdır. Bir çox detallara, bizler tamaşaçılara ötürdünüz. Maraqlı olan mesele ondan ibarətdir ki, Ermənistan tərəfinin bundan əvvəl törətdiyi təxribatlar, həm də sizin qeyd etdiyiniz, həm də o mitinglər və revanşist yanaşmalar, üstə gəldə Qarabağın Azərbaycan ərazisi kimi Ermənistan tərəfindən tanınmasının birbaşa əksinə çıxmaq məsələlərini də bura daxil edərək. Ermənistan tərəfinin Qarabağdakı təxribatlarını da bura əlavə etsək. Necə fikirləşirsiniz? Brüssel görüşündən sonra bu təxribatların belə demək mümkünsə intervalında, təsir olsun ki interval deyirəm, çünki böyük ehtimalla Ermənistan tərəfi təxribata yönümlü olduğu üçün deyə bilər ki təxribatlar ola bilər. Amma bu təxribatların azalması ilə bağlı hansısa bir gözlənti ortaya qoya bilərikmi? Bəlkə ümumiyyətlə heç bir təxribat olan deyil. Ermənistan öz üzərinə düşən öhdəliyi bu formada reallaşdıra bilərmi? Qısa olaraq. Mənə gəlir ki, təxribatlar səngiməyəcək, qalmayacaq. Ola bilsin ki, siz deyən kimi intervalda biraz azalma olsun. Yəni ki, xüsusilə komissiya yarandan sonra. Amma komissiya yaranana qədər istəyir Azərbaycan-Ermənistan dövlət sərhədində, istərsə də Qarabağın özündə, yəni ki, bugünləri təmas xətti deyirik yeri gələndə, o istiqamətdə bunlar davam edəcək. Bu bilirsiniz nəyi göstəricisidir? Niyə məhz davam edəcəyini biz belə vurğuluyuruq? Çünki bilmənalı şəkildə, tutaq ki, Ermənistan siyasi rəhbərliyi ilə Ermənistan siyasi müxalifəti, Ermənistan siyasi müxalifətin arxasında dayanan qüvvələr, ümumiyyətlə, orduda da müəyyən bir fikir ayrılığının olması, separatçı rejimlə Ermənistan siyasi rəhbərliyi arasında olan fikir ayrılıqları müəyyən təxribatlara yol açacağız. Hələ mən demirəm ki, üçüncü qüvvənin, başqa dövlətin də burada təsirləri ola bilər, o baxır hansı səviyyədə olacaqdır. Yəni ki, bir istisna olunmur ki, belə təxribatlardan biz sığortalanaq. Yəni, bizim maraqlarımıza uyğun deyil. Amma hər dəfə də təxribat törədib Azərbaycanı ittiham etmək istiqaməti bunların bir növbələdə ki, məkirli siyasətinin tərkib hissəsidir. Ona görə də biz arxayın olmayaq ki, məhz iki tərəfli komissiya yaranacaq Brüssel görüşündən sonra bunlar olmayacaqdır, mən inanmıram. Yəni ki, bu təxribatlar ara sıra yenə də baş verəcək. İstər dövlət sərhədində, istərsə də Qarabağın özündə olacaqdır. Və yeri gəlmişkən, narahatçılıq üçüncü dövlət deyil, üçüncü tərəfdən də Rusiyan deyirəm, Ermənistan Xarici İşlər Naziri sabahları artıq aprelin 8-ci üçün Moskvaya dəvət olunubdur və çox güman ki, Moskva belə deyək ki, bir yeni göstərişlər verəcəkdir, aydın məsələdir. Siz de İlxan bəyəm məhbirlərinə razılaşıram ki, həqiqətən də burada sülhdən başqa-başqa hər iki tərəf istəyir, Qərb istəyir, Rusiya burada sülhü əsas götürür. Amma perspektivdə Ermənistanda kimin olacağı, hansı siyasi qüvvənin olacağı da hələ bir mənalı şəkildə Rusiya tərəfindən belə deyək ki, sona qədər həll olunmuyubdur ki, perspektivdə Paşinin hakimiyyəti də dəyişəcək yoxsa yox. Yəni bu məsələlər hamısı elə geri gələndə müəyyən təxribatlarla müşahidə olunacaq. Bəli, sizin də qeyd etdiniz ki, yəni hansısa məqamda ehtimal nəzəriyyəsində hər şey ola bilər. Paşinyan da Rusiya məsələsində loyal şəkildə özünü göstərə bilər. Biz isə təşəkkür edirik bu fikirlərinizə görə İlham bəy. Maraqlı yanaşma idi. Təhlükəsiz üzrə ekspert İlham İsmayılla müzakirəmizi apardıq və İlham bəy, sizdən soruşmaq istədiyimiz istiqamətin ilk hissəsini mən deyərdim. O da ondan ibarətdir ki, iki tərəfli görüşlərlə bağlı hansı perspektiv var ortada? Çünki bizim üçün də maraqlı müxtəlif platformalarda bu görüşlər olub. ATƏT-in Minsk qrupu platformasında görüşlər uzun illəri əhatə edib, heç bir şey ortaya çıxmayıb. Ondan sonra üç tərəfli görüşlər, burada hansısa irəliləyiş oldu, amma yenə də Ermənistan tərəfdən ciddi addım atılmadı. Bəs bu dəfə ortaya qoyulan məqsəd, yəni iki tərəfli görüşlərdən biz nəsə gözləyə bilərikmi? Artıq həm Azərbaycan, həm də Xarici İşlər Nazirliyində bununla bağlı məlumat da verilib ki, sülh sazişinin hazırlanması üzrə işlənilsin. Münaqişənin xarakterini biləndən sonra biz o fikri yaxın buraxmayacaq ki, yəni bu iki tərəfli görüşlər olsa bu münaqişə həll olunacaq yoxsa bu bizim arzumuzdur. Yaxşı olardı ki, bəli, biz zamanında da Azərbaycan nə deyirdi, Ermənistana təklif edirdi, iki tərəfli özümüz oturaq bu məsələni həll edək. Yəni, axı münaqişə elə xarakterlidir ki, axı beynəlxalq miqyaslı xarakterdir. Və burada da bunun üzərində biz toqquşan maraqları aşkar şəkildə görürük. İmkan versəydilər, elə Qərb, Rusiya zamanında bu münaqişə çoxdan həll olunardı. Uzun müddət ona nail olurdular ki, Azərbaycan hərbi əməliyyatlara başlamasın. Ən böyük basqında Qərb eləyib. Rusiyanın özü müdaxilə eləyib. İmkan vermirdi heç vaxt ki, biz hərbi əməliyyatlarına müdaxilə 2016-cı il aprel hadisələri gözümüzün qabağındadır. Yəni, nə vaxt başladı? 2018-ci ildən sonra, xüsusən də Azərbaycanla Rusiya münasibətlərində artıq yeni bir dönəm başladı. Ermənistanla Rusiyanın münasibətlərində yeni bir dönəm başladı və biz ondan sonra uğur qazanmağa başladıq, açıq deyə. Yəni, ondan sonra əmin niyə? Ermənistanın arxasından Rusiya çəkildi.
Nə vaxt ki Ermənistan hakimiyyəti üz çevirdi qərbə, Rusiya artıq onu himayədən çəkindi. Və Azərbaycanla Rusiya münasibətləri də biz bunu 2018-ci il ilə avqust ayının 12-sində Xəzər konvensiyasının imzalanması, 5 Xəzəryan ölkən, bu artıq münasibətlərin yeni xarakterini göstərir. Ki, yəni artıq Azərbaycan Rusiya ilə münasibətlərini, İranla münasibətlərini tamam fərqli məcrada qurur. O baxımdan biz o imkanlar və hə 44 günlük kim nə deyir desin, 44 günlük Qarabağ savaşının gedişində biz həm də ona görə uğur qazana bildik ki, Rusiyanı neytrallaşdıra bildik, Rusiyanı Ermənistanın arxasından çəkə bildik. Və bunun hesabına, bundan sonraki mərhələdə mən gözləmirəm ki, güya Rusiya rolun əksinə, hörmətli İlham bəyin fikrinə, hörmətlə yanaşıram, ancaq o təxribatları bugün kim təşkil edir? Bizdə bir Paşinyandan bir mələk obrazı yaratmaq cəhdi var. Elə hesab edir ki, yox. Elə orada bütün təxribatları elə Rusiya yönümlü qüvvələr eləyir. Onlar eləyəcək öz yerini. Axı Paşinyan da maraqlıdır. Maraqlı deyilsə, qoyun çəkilsin, bir dəfəlik çıxsın, elan eləsin ki, Qarabağ Azərbaycanın ərazisidir, oradakilər də terrorçudur, separatçılardır, biz onun məsuliyyət daşımırıq. Bunu demirlər. O təxribatları mən sizə deyim niyə? O təxribatları Ermənistan hakimiyyəti bilə-bilə təşkil eləyir. İndi görürsünüz, qərb cəhvəsin. Çünki Azərbaycanın bütün nəqliyyat kommunikasiya xətləri qərb istiqamətindən gedir. Bax, Tovuz cəhvəsi istiqamətini elə bilə təxribat eləmirlər. Azərbaycan fiber optik kabellər, beynəlxalq oradan keçir. Neft, qaz kəmərləri, hamısı o istiqamətdə keçir. Bəli, Brüssel qəsdən eləyir ki, qərbi şantaj eləyir Ermənistan ki, ya siz məni müdafiə edin, yoxsa burada hərbi əməliyyatlar başlayacaq və onlar da bilir ki, bu dəfə hərbi əməliyyatlar başlasa, necə ki, Rusiyadan Azərbaycana təhdid edirlər ki, bunlara neft, qaz xətlərini vurmaq lazımdır və onlar qorxusu budur ki, yeni bir hərbi əməliyyatlar başlayar və Rusiyada vəziyyətdən bəhrələnə bilər. Azərbaycan artıq Cənubi Qafqaz üçün təhdid açar ölkədir və Cənubi Qafqaz özü bütövlükdə Avropa İttifaqının özünün enerji təhlükəsizliyində, xüsusən də Ukrayna hadisələrindən sonra artıq ön plana çıxır. Və şübhəsiz ki, Avropa İttifaqının tələskənliyi, həm də ki, gəlin siz razılaşın, bu Cənubi Qafqazdakı artıq o müharibə atmosferi aradan qalsın, həm də bundan qaynaqlanır, yəni bu ehtiyacdan qaynaqlanır. Birbaşa təmaslara sizin dediyinizdən belə bir nəticə çıxarsaq, birbaşa təmaslara mane olan qərbdirmi Rusiya yox? İki, hər iki tərəf uzun müddət bu münaqişədən öz xeyrinəcəndə, bundan sonraki mərhələdə, bilirsiniz, biz artıq 3 sənəd imzalanıb, 3 sənədin üçündə də Rusiya bölgədə kimdir? Sülh məramlı kim? Bugün sülhün təhlükəsində cavabdeh olan bölgədə atəşkəs Rusiya gəlib. İndi baxaq, Rusiyanın ora gəlişinə ən çox kim etiraz edirdi? Xatır ayın hərbi əməliyyatların genişi dönəmin, oktyabr ayında Cenevrədə Xarici İşlər Nazirinin görüşü vaxtı Amerika Birləşmiş Ştatlarının dövlət katibinin köməkçisi O'Brien elan eləmişdi ki, Amerika Birləşmiş Ştatları Rusiyanın tək başına bölgədə sülh məramlı kim olmasını istəmir və 4 ölkəni onlar təklif eləyirdi. Danimarka, Norveç, İsveç və Finlandiya. Bunları təklif edirdilər ki, Ruslar tək başına sülh məramlı olmaz. Ancaq bizim etirazımız yoxdur orada ki, sülh məramlı kimi kim olur olsun. Əsas odur ki, biz indiyə qədər ATƏT-in sənədlərində bizə sülh əvəzinə torpaq təklifi olunurdu, qərbin özü xüsusən. Qərb uzun müddət bizim müharibə aparmaq imkanlarımızın qarşısını alıb. Bizə hər vəcindən təsir olunub ki, siz hərbi əməliyyatlara başlamayın və bizi də onunla təhdid ediblər ki, hərbi əməliyyatlar başlayarsa Rusiya vəziyyətdən istifadə edə bilər. Ancaq 2020-ci ilin 27 sentyabr, 10 noyabr aralığında 4 günlük o Qarabağ savaşı göstərdi ki, təkrar edirəm, Azərbaycanla Rusiyanın münasibətləri artıq dəyişib və bu dəyişən münasibətlər bizi önə baxmağa vadar eləyir. Biz artıq yenə ki, bu münaqişəyə baxsaq, artıq münaqişə bitib, yenə baxışlarsaq ki, yox, burada Rusiya mani olacaq. Əgər o nöqtəyə nəzərdən yanaşsaq, bəli, iki tərəflərin görüşü Rusiya kənarda qoyulsa, qərb kənarda qoyulsa və o tərəflər yenə əvvəlki kimi təxribatları əl atacaqlar, üçüncü vasitələrlə sülh alınmayacaq. Burada sülhün yeganə yolu odur ki, maraqlı tərəflərin hamısı mövcud reallıqları qəbul eləsin. O da ondan ibarətdir ki, Azərbaycan hərbi əməliyyatları bitirib, öz deyinə, bütün torpaqlarını artıq hərbi baxımdan öz nəzarətinə qaytarıb, orada qalan söhbət erməni azlığın qorunmasından və münasibətlərin bərpa olunmasından gedir ki, o müddətə də konkret sənəddə Rus sülməranların müddəti göstərilib 5 il müddətinə və bundan sonraki bütün təməl sənədlər kimi də məhz 10 noyabr, daha doğrusu 9 noyabr, 11 yanvar və 26 noyabr sənədləri çıxış edəcək. Qərb bundan sonra ancaq Rusiyanın, Türkiyənin vasitəçiliyi və zəmanəti ilə əldə olunmuş bu razılaşmaların icrası istiqamətində öz tövbəsini verə bilər. Ancaq bununla əlavə müdaxilə yeni qarşıdurma yarada bilər ki, bu da heç birini, xüsusən də Ermənistanın lehinə olmaz. Və siz də çox maraqlı detalları bizə təqdim etdiniz. Həmçinin də iki tərəfli danışıqların perspektivi ilə bağlı məsələdə çox vacib bir detalı dediniz ki, burada sırf Ermənistanla oturub bir masada diyaloq aparmağımız da burada ortada risklər var ki, Ermənistan iki tərəfli danışıqlar formatında belə
Yəni Ermənistanın dırnaqarası elə potensialı var ki, vəziyyəti ayrı-ayrı məcralara yönləndirəcək. Biz onu görürük axı. Paşinyan hakimiyyəti bəli, sönük sürətdə prosesi uzadır. Uzatmaq istəmirlərsə, elan eləsin, müharibədə məğlub olublar. Seçkidə də axırıncı dəfə 700 minə yaxın Paşinyana dəstək verildi. Yəni Ermənistan əhalisi göstərdi ki, o müharibə istəmir və müharibə əzmində də deyil. Bunlar 30 il müddətində qoruyub, o hazırladığı səngərlərdə qoruyub saxlaya bilmədilər. Bundan sonra bütün necə bizim ərazimizə hücum eləyəcəklər. Heç bir halda. Eləyəcəklər, başları növbəti dəfə əziləcək. Yəni söhbət ondan gedir ki, Ermənistanı bu gün hansısa qüvvələr himayə eləyir. Ancaq artıq onların da artıq Ermənistanın arxasından çəkilmə dönəmi başlayıb. Biz o reallıqlara uyğun da, yəni burada nə Rusiyanın üzərinə təzədən yeni bir cəhbə açmaqla, nə qərblə hansısa bunu uduş əldə eləyə bilər. Biz edə bilmərik. Bizim 22 fevralda Azərbaycan prezidenti Rusiyada oldu. Siz baxdınızsa orada ilk bəyanat nə oldu? Rusiya artıq Azərbaycanın ərazi bütövlüyünü və dövlət suverenliyini qəbul edib. Biz artıq bundan sonraki mərhələdə bölgədə Rusiya-Türkiyə əməkdaşlığının Qarabağ məsələsinin sülh yolu ilə bir dəfəlik çözüləcəyinə də əsas təminatçı rolu olacağını görə biləcəyik. Və biz sizə təşəkkür edirik bu maraqlı yanaşmanı, detallı yanaşmanı bizə tamaşaçılara təqdim etdiyiniz üçün çox sağ olun. Gəldiniz. Mən təşəkkür edirəm. Bizim üçün çox vacib olan detallardır bunlar. Bu Brüssel görüşü bundan əvvəl paralellər gətirmək, həmçinin də iki tərəfli danışıqlarla bağlı perspektivləri aydınlaşdırmaq və müxtəlif rakurslardan məsələyə yanaşmaq bu işdə bizə kömək etdiyiniz üçün də çox sağ olun.